Salam müəllimlər, hər vaxtınız xeyir olsun. Bugün sizlərə ibtidai mix sertifikasiya imtahanına hazırlaşan müəllimlər üçün yaş məsələləri mövzusuna aid 10 suallıq sınav izahını təqdim edirəm. Gəlin baxaq izaha. Sual 1. Nazimin 8 yaşı olanda Nigarın 4 yaşı olacaq. Nigar ilə Nazimin yaşları fərqini tapın. Bizdə şərtdə nə var? Nazim və Nigar. Nazim və Nigar. Deyir, Nazimin 8 yaşı olanda Nigarın 14 yaşı olacaq. Bunların yaşları fərqini soruşur. Yaşları fərqini soruşmaq üçün böyükdən kiçiyi çıxıram. Tapıram. 14 olsa 8 bərabər 6-ya. Bir də hər zaman yadınıza saxlayın ki, şəxslər arasında olan yaş fərqləri heç bir zaman dəyişmir. Hər zaman yaşları fərqi də Nazim ilə Nigarın 6 olmuş olacaq. Cavab C variantı. Keçək növbəti sualımıza. Sual 2. Aysel, Aygün və İlahənin yaşları cəmi 58-dir. 5 il əvvəlki yaşları neçə olacaq? Deməli, neçə şəxs var müəllimlər burada? 3 şəxs var və deyir hal-hazırki yaşları cəmi 58-dir. 58. 5 il əvvəlki yaşları neçə olacaq? 5 il əvvəlki yaşını soruşursa, bizdən 5 il əvvəlki keçmişdəyi olan yaşını soruşur. Burada 3 nəfər şəxs var. 5-i vuraram 3-ə, nə eləyər? Eləyər 15. Deməli 15 il dala, yəni 15 yaş dala qayıtmış olur. 58-dən də 15-i çıxaram, eləyər 43. Deməli 5 il əvvəlki hər üçün yaşları cəmi birlikdə eləyər 43. Cavab B variantı. Keçək 3-cü suala. Ata oğlundan 27 yaş böyükdür. 13 ildən sonra onlar arasında yaş fərqi neçə olacaq? Müəllimlər, yadınıza saxlayın ki, yaşlar fərqi heç bir zaman dəyişmir. Hər zaman eyni olmuş olacaq. Əgər ata bugünkü gündə 27 yaş oğlundan böyükdürsə, onun üçün sonra da 27 yaş böyümüş olacaq. Cavab onda olacaq Y variantı. Keçək növbəti sualımıza. Sual 4. Gəlin baxaq. Ömər ilə Nərminin yaşlarının cəmi 31-dir. 10 il sonra onların yaşları cəmi neçə olacaq? Ömər ilə Nərminin yaşları cəmi 31-dir. 10 il sonra onların yaşlarını bizdən soruşur. 10 il sonra deyirsə, demək gələcəkdə olan bir yaş cəmini soruşur və 10 il deyirsə, hər ikisi 10 yaş böyümüş olacaq. Hər ikisi 10 yaş böyüdüyünə görə, 2 nəfər olduğuna görə onu vuraram 2-yə eləyər 20. Deməli 20 yaş üzərinə gələcək. Olacaq nə? 31-in üzərinə gələrik 20-ni, eləyər 51. Deməli, 12 sonraki yaşların cəmi olacaq 51. Cavab olur A variantı. Keçək 5-ci sualın izahına. Baba ilə 4 nəvəsinin yaşları cəmi 78-dir. 2 il sonra onların yaşları cəmi neçə olacaq? Deməli, baba və 4 nəvəsindən söhbət gedir və hal-hazırdakı yaşları cəmi 78-dir və 2 il sonraki yaşların cəmini bizdən soruşur. 2 il sonra dedikdə nə edirik? Deməli, gələcəkdə olan yaşı soruşur bizdən. Neçə nəfərdirlər? Bir babadır, bir də 4 nəvəsidir. Deməli, 5 nəfərdirlər və 2 il sonradan söhbət gedirsə, 5-i vuraram 2-yə. Yəni, hər biri 2 bölmüş olacaq. Eləcək 10. Deməli, hal-hazırdakı 78 idi. 2 il sonraki yaşlar cəmi nə olacaq? 78 ilə mən onu toplamalıyam. Cavab eləyər 88. 2 il sonraki yaşlar cəmi olacaq 88. Cavab Y variantı. Keçək növbəti sualımıza müəllimlər. Sual 6. Dəqiqə. Gəlin baxaq sual 6-ya. 3 il əvvəl Ömər, Azər və Muradın yaşları cəmi 47-dir. 3 il sonra onların yaşları cəmi neçə olacaq? 3 il əvvəl yaşları cəmi nə qədərdir? 47-dir. 3 il əvvəl deyirsə, keçmişdən söhbət gedir. Deməli, biz indiyə qayıtmaq üçün nə edirdik? Baxın, əvvəl, indi və sonra. Belə məsələlərdə 3 zaman anlayışı vardır. Əvvəl 47 idi. Hal-hazırda qayıtmaq üçün nə edirik? 3 nəfərdilər.
3 il üçün hərəsinin yaşın üzərinə gəlməliyik. Deməli 3 il gələndə nə olacaq? 3 çarpıram 9. Deməli 9 yaş deməli üzərinə gəlməliyəm 47-nin. 47-nin üstə 9 gələndə nə eləyir? Eləyir 56. Və deyir 3 il sonraki yaşlarını tap. Yəni gələcəkdə olan yaşlarını mənə tap. Deməli 3 il sonra da dediyinə görə yenə 3 ora vurarıq. Eləyər 9. Çünki hərəsi 3 böyükdə, yəni 3 yaş olaraq çoxalıb. Ona görə 59 ilə 9-u toplayaraq nə olar? 65. Cavab olur D variantı. Keçdik 7-ci suala. Günayın 28 yaşı var. O Aytəndən 2 dəfə böyükdür. Günayın 40 yaşı olanda Aytənin neçə yaşı olacaq? Hal-hazırda Günayın 28 yaşı var. Aytəndən 2 yaş böyükdür. Aytəndən 2 yaş böyüksə, deməli 28 bölərəm 2-yə 14 yaşı var Aytənin. Deməli Günayın 40 yaşı olanda Aytənin neçə yaşı olacaq? Günay neçə yaş böyüyüb? 12 yaş böyüyüb. Deməli Aytən də 12 yaş böyümüş olacaq. Çünki yaşlar arasında deməli artan il eyni olmalıdır. İkisi də eyni il bölməlidirlər. 14 ilə də toplayaram 12 nə eləyər? 26. Cavab olur nə? A variantı. Keçək növbəti sualın izahına müəllimlər. Sual 8. Gəlin baxaq. Ata ilə oğlun yaşları fərqi 26-dır. 8 il sonra olan yaşlar fərqi neçə olacaq? Müəllimlər, yadda saxlayın ki, şəxslər arasında yaş fərqi heç bir zaman dəyişmir. İstir gələcəkdə, istir indiki dövr, istir də əvvəlki dövr. Eyni yaş fərqi olmuş olacaq. Ona görə də yaş fərqi 26-dırsa elə 26 olmuş olacaq. Keçdik 9-cu suala. 4 qardaşın 5 il əvvəlki yaşları cəmi 10-dur, 19-dur. Bu 4 qardaşın hal-hazırda yaşları cəmi neçədir? 4 qardaşın 5 il əvvəlki yaşları deyir 19 olub. 5 il əvvəlkidən söhbət gedirsə, indikiyə gəlməliyik və hərəsi 5 il bölünməlidir. 4-ü vuraram 5-ə, eləyər 20. 5 il əvvəlki yaşlar cəmi nə qədərdir? 19-dur. İndiyə gəlmək üçün nə edirik? 20 ilə toplayırıq. Eləyir 39. Hal-hazırdakı yaşlar cəmi bizdən soruşduğuna görə cavab olur B variantı, yəni 39. Keçək sonuncu sualın izahına. Sual 10. Gəlin baxaq. Ata ilə 3 uşağın yaşları cəmi 60-dır. Neçə il sonra ata ilə uşaqların yaşları cəmi 72-dir. Deməli, atadır, bir də 3 uşaq var. Bunların yaşları cəmi 60-dır. Neçə il sonra onların ata ilə uşaqların yaşları cəmi 72 olacaq. Neyniyirəm? Mən A-da yaş fərqini tapmaq üçün sonrakından əvvəlkini çıxmalıyam. 12 və neçə nəfərdilər? 3 uşaqdır, bir atadır. 12-ni də bölərəm 4-ə. Eləyər 3. Deməli 3 il sonra yaşlar cəmi olacaq nə? 72. Bu qədər müəllimlər. Sağ olun.